Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Mən Xızır rayon Baxşılı kənd sakini Abudov Babək Fəxrəddin oğlu. Buradan səslənirəm cənab prezidentimiz İlham Əliyevə və xanımı birinci xanım vitsa prezident Mehriban Əliyeva cənablarına. Sizdən kömək istəyirəm. Bu gördüyümüz bu uçuq bina, bu yer Xızır rayonunun Baxşılı kəndlə Altıağac kənd arasında yerləşir. Keçmiş Şəfa kafesidir. 1988-ci ildə atam Abudov Fəxrəddin Şahbəddin oğlu bura öz gücünün sayəsində tikdirmişdi. 2002-ci ildə keçmiş Ədliyyə Naziri Nəriman Yusubov məcburən burada gözləri olduğundan atamı şərliyi böhtanlayıb bir il Xaçmaz rayon məhkəməsinin sədirliyi ilə həbs elədilər. Və 9 aydan sonra gedib atama türmədə dedilər ki, çıxardırıq səni, yoxsa sənin burada daha da işi artıracaq, narkotik attıracaq, cavan oğlubu tutduracaq. Mən onda əskərlikdən gəlmişdim, 20 yaşım var idi mənim. Duracaq, bu obyekti məcburən satmalısan bizə. Atam da məcbur qaldı, onda heç kimə dərdimizi deyə bilmirdi, cənab prezident. Məcbur qaldı, 6000 dollar atama pul verdilər. Bu obyekti o vaxtı sənədi qaydasıyla keçirdilər Nazim adında bir şəxsə. İndi də həmin vaxtdan bu yana da fırlatdılar, verdilər Abil Məhərrəmova. Keçmiş Bakı Dövlət Universitetinin rektoru Abil Məhərrəmova. Və Abil Məhərrəmov da buranı zabora aldı. Bax gördüyünüz kimi bu da Axrançın tikilmiş yerdir burada. Buranı zabora aldı, su baseni tikdirdi və bağlayıb ağzın qalıb belə. Cənab prezident, sizdən xahiş edirəm artıq dərəcədə. Bizə kömək eləyəsiz, bu obyektin, bu yerin bizə qaytarılmasında köməklik göstərəsiz və sərəncam verəsiz. Üzümü buradan yenə də Mehriban Əliyevə, cənab prezident, sizə tutub deyirəm və xahiş edirəm. Abil Məhərrəmova göstəriş verəsiz, bu obyekti bizə qaytarsınlar. Bura bizim çörək yerimiz olub. Əvvəldən 1988-ci ildən, hətta mənim 6 yaşım olandan belə, bizim yaşayışımız, bütün ailə problemlərimiz bu obyektdən olub. Çox xahiş edirik, bu obyektin, bu yerin qaytarılmasında bizə köməklik göstərəsiz və sərəncam verəsiniz.